Siz etkən problemli və problemsizlər vaxtınız xeyir. Vaxt qızıldır. O, bəzi insanlara xariqələr yaratmağa, o cümlədən özünə haqq qazandırmağa imkan verir. Bəzilərinin isə olan imkanının da əldən getməsinə şərait yaradır. Sözümüzün canı var. Hələlik isə günün xəbərlərinə yaxın olmaq üçün gəlin əvvəlcə anonslara nəzər salaq. Gecədən yağan yağış nəticəsində paytaxtdakı məhəllələrdən birində məcburi köçkünlərin evlərini su basdı. Yaşayış şəraitlərindən cana gələnlər Tbilisi prospektindəki yolu bağladılar. Əraziyə gələn qaçqın və məcburi köçkünlərin işi üzrə Dövlət Komitəsinin sədri problemdən çıxış yollarını təklif etdi. Bakıda şadlıq saraylarından birində toy məclisində gəlin keçmiş nişanlısının anası tərəfindən fiziki təzyiqə məruz qaldı. Sabiq qaynana gətirdiyi şəkillərlə birlikdə zaldan çölə çıxarıldı. Xaçmaz rayonu 85 illiyini qeyd etdi. Tədbirdə bir qrup rayon fəalı fəxri ad və medallarla təltif edildi. İş xəbərə baxırsınız Kəmal Əli İskəndər qızının təqdimatında. Ötən gecə yağan güclü yağış Tbilisi prospekti 31-66 ünvanında yaşayan məcburi köçkün ailələrinin şəraitini dözülməz edib. Məhz buna görə də onlar bugün prospektdə hərəkət edən nəqliyyat vasitələrinin qarşısını kəsib. Yolda müxtəlif maneələr quraşdıraraq məcburi köçkün ailələrinin əsəblərinin tarıma çəkilməsinə, mənzillərinin döşəməsindən içəriyə dolan su, kəsilən elektrik enerjisi səbəb olub. Məsələdən xəbər tutan qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Əli Həsənov da hadisə yerinə gəlib, o belə vəziyyətdə olan bir neçə evin olduğunu bildirib, buna görə də həmin ailələrin rayonların birində yeni inşa edilən yaşayış binası ilə təmin edilməsi fikrini irəli sürüb. Bu tikintisi yarımçıq binadır. Yəni, Bakıda yeganə bina deyil burada. Bakıda belə bina məskunlaşma yeri çoxdur. Yəni, axşam güclü yağışdan binaya yardımcı tikilmiş binalarda əsas o sonradan tikilmiş mənzillərdə problemə yəni. Binanın özündə problem yoxdur hələlik. Bu vəziyyətlə bağlı hansısa bir tədbir görüləcək? Biz baxıb, araşdırıb müvafiq tədbir görəcəyik ki, araşdırırıq, hələlik araşdırırıq. Komitə sədri müsahibə verməsə də şifahi olaraq deyib ki, bir neçə mənzili olan məcburi köçkün ailələr var və onlar həmin mənzillərdə yaşamır, həmin evləri kiraya verir ya da qapısını kilitləyib, istifadəsiz saxlayıb. Artıq bununla bağlı siyahı da hazırlanıb, həmin mənzillər sözü gedən məcburi köçkünlərdən alınacaq. Bu haqda ətraflı reportajı Nurlan Rafiqoğlunun təqdimatında İç Xəbərin saat 23:30 buraxılışında, efirə gedəcək buraxılışında izləmək imkanınız olacaq. İmkanımız var bir faktla tanış olmağa, belə ki, Bakının məşhur şadlıq saraylarından birində baş tutan toy mərasimində maraqlı hadisə baş verib. Belə ki, toy başlayandan bir müddət sonra gəlinin əvvəlki nişanlısının anası intiqam almaq üçün məclisə dəvətsiz təşrif buyurub. Onun bu gəlişi hər iki tərəfdə çaşqınlıq yaradıb, gəlinin sabiq nişanlısının anası onun oğlu ilə birlikdə çəkdirdiyi şəkillərini bəyin qarşısına qoyub. Onun bu hərəkəti bəyi özündən çıxarıb, evləndiyi qadının illər öncə başqası ilə çəkilmiş şəkillərini görən bəy masanın üstündəki boş qabları sabiq qaynanaya tərəf atıb. Bəyin bu hərəkəti ortalığı bir az da qarışdırıb, toya dəvətsiz gələn qadın gəlinə hücum çəkərək saçını yolub və boğmağa başlayıb. Hadisəni belə görən qonaqlar araya girərək hər iki tərəfi sakitləşdirib. Nəticədə sabiq qaynana şəkilləri ilə birlikdə zaldan çölə çıxarılıb, bundan sonra toy davam edib. Deməli, münasibətlər sağlam təməl üzərində qurulub, tərəflər bir-birini başa düşüb ki, bu cür insidentin sonu sakitliklə ötüşüb. Bunu alqışlamağa dəyər. Azərbaycanın Xaçmaz rayonu yaradılmasının 85 illiyini qeyd edib. Bugün tədbirdə bir qrup rayon fəalı fəxri ad və medallarla təltif edilib. Bölgə müxbirimiz Aytəkin Alxaslı da bu yubileyə qatılanlar sırasında olub izləyək. 172 min nəfər əhalisi olan
22 millətin yaşadığı Xaçmazın tarixi qədim dövrlərə gedib çıxsa da, rayon inzibati vahid kimi 1930-cu ildə təşkil edilib. Bu münasibətlə Xaçmaz şəhərindəki Fəvvarələr Parkında təntənəli yubiley mərasimi keçirildi. Əvvəlcə tədbir iştirakçıları parkda təşkil olunmuş rəsim kitab sərgisinə tamaşa etdi. Milli mətbəx nümunələrinin yerindəcə dadına baxıb, qədim tarixi sənət və yerli rəssamların əl işləri ilə tanış oldular. Rayon İcra Hakimiyyətinin başçısı Şəmsəndir Xanbabayev artıq üçüncü dəfədir bu qədim rayonun yubileyini qeyd etdiklərini dedi. Bu gün də 85 illik keçiririk, bəli. Bu 10 il ərzində, 11 il ərzində biz Xaçmazda müəyyən işlər görmüşük. Bütün Azərbaycanımızda gedən işlər bu şəhərdə də gedibdir. Da bundan sonra da yəqin ki, gedəcəkdir. Müsahibimiz olan sadə bir Xaçmazlı da, ötən gün Respublikanın əməkdar müəllimi adına layiq görülmüş Ziyalı xanım da yubiley təəssüratlarını bizimlə bölüşdülər. Bugünkü yubileydə mən çox sevinirəm, çünki bizim şəhərimiz gözəl şəhərlərdən biridir. Burada çox mənzərəli, çox belə qəşəng, nəsər deyim, çox abidələr olan bir şəhərdir. Sonra prezidentin Xaçmazın 85 illik yubileyi ilə bağlı təltif etdiyi bir qrup rayon fəalına fəxri ad və medalların təqdimatı oldu. Tədbir bayram konserti ilə davam etdirildi. Biz də Xaçmazlıları yubiley münasibəti ilə təbrik edirik. İçxəbərdə bir də saat 23:30-da görüşəcəyik. Növbəti buraxılışda sizi nələr gözləyir? Xəbərin çəkilişi nəticəsində dayandırılan tikinti bir həftə sonra yenidən start götürdü. Narazı sakinlərlə tikinti şirkətinin rəhbərliyi arasında mübahisə yaşandı. Tikinti aparmaq istəyənlər, diqqətiniz bizdə olsun. Tikintiyə icazə üçün nəzərdə tutulan şərtlərin siyahısına dəyişiklik edildi. Bölgələrdə, magistral yollarda avtomobillərlə yanaşı hərəkət edən malqaranı da görmək adi hala çevrilib. Sürünün avtomobillərlə toqquşmaması üçün nə etməli? Yaşıl dağ bəyaza büründü. Ətraf mühitin çirklənməsinin qarşısını almaq üçün onlarla kiloqram kağız tullantısı toplandı. Ətraflı iç xəbərdə, axşam saat 23:30-da. Diqqətiniz bizdə olsun, imkan olsa görüşərik.